Salam, bugün sizin için hazırladığım videoda AliExpress'ten sipariş verebileceğiniz en maraqlı, en faydalı ve cebinize uygun olabilecek məhsulları size təqdim edeceğim. Təqdimata başlamamışdan önce sizden kanala abone olmağı xahiş edirəm. Elə isə başlayaq. Başlayaq, bax bu gördüyünüz komplektdən. Dəstin içinə elastik ayakkabı ipləri və 2 ədəd kiçik düymələr daxildir. Ekrandan göründüyü kimi ipleri düğmelerden geçirip artıq kalan hisseleri kesirsiniz. Daha sonra ise düğmeleri bir-birine bağlamakla göreceğimiz tek iş ayakkabıları sadece ayağımıza geçirdip çıkartmaqdır ki, bu da vaxtımıza xeyli qənaət etmək demektir. Hələ təməllik barədə susuram. Məhsulun maksimum dəyəri 1 manat 73 qəpi, çatdırılma qiyməti isə 31 qəpi təşkil edir. Növbəti təqdim edəcəyim məhsulu isə daha çox seveceğinizden əminim. Çünki bu məhsulun sayesinde istənilən tipli sadə smartfonları kontaktsız şarj etmək mümkün olacaq. Bunu necə eləmək lazımdır? Çox sadə, ekranda göründüyü kimi enerji blokunu telefonla birləşdirib, onu bu şəkildə yapışdırmalısınız ki düşməsin. Veya bunu adi case ilə də eləyə bilərsiniz. Daha sonra isə telefonu bu dairəvi şarj aletinin üzərinə qoymaqla telefonunuz necə deyərlər, zərət qayığır. Məhsulun dəyəri 3 manat 88 qəpi, çatdırılması isə 12 qəpi təşkil edir. Növbəti məhsul isə telefon nömrəsi üçün kiçik bir tablodur. Hansı ki bunu avtomobilinizin alın şüşəsinə yaxın bir yerdə qoymaq lazımdır. Üstünlüklər ondan ibarətdir ki, telefon nömrəsini istədiyiniz zaman gizlədə və lazım olan anda göstərə bilərsiniz. Nömrələr fosforlu olduğundan gecə vaxtı nömrəni rahat müşahidə etmək mümkündür. Avtomobilin salonunda çox səliqəli görsənir. Məhsulun dəyəri 3 manat 11 qəpi, çatdırılması isə 1 manat 79 qəpi təşkil edir. Bundan əlavə, istədiyiniz avtomobilin logosuna uyğun sifariş vermək mümkündür. Məhsulu isə bir çox sürücülər yaxşı tanıyır. Bu FM modulyatordur. Təqdim etdiyim modulyatorun fərqi onun çox funksionallığından ibarətdir. Bildiyiniz kimi, hər maşında Bluetooth olmaya bilir. Lakin bu məhsulun sayəsində siz istənilən növ komplektasiyalı avtomobillərdə telefonunuza gələn zəngləri idarə edə bilərsiniz. Bundan əlavə 2 USB portal və mikrokart dəstəkləyir. 2 USB portal isə ayrı-ayrı 2 telefonun şarj olmağı deməkdir. Məhsulun dəyəri 8 manat 48 qəpi, çatdırılması isə pulsuzdur. Və sonuncu təqdim edəcəyim məhsulu isə optik eynək istifadəçiləri daha çox bəyənəcək. Çünki məhz bu komplekt sayəsində onlar günəşli günlərdə eynəkləri üzərinə sadəcə maqnitlə yapışan tünd şüşəli qapaqlar taxacaqlar ki, bu da onları həm günəşdən qoruyacaq, həm də ikinci eynək gəzdirmək problemindən xilas edəcək. Ayrıca vurğulamaq istərdim ki, komplektin içindəki bütün qapaq şüşələr hamısı polaroiddir. Məhsulun maksimum dəyəri 27 manat 85 qəpi. Çatdırılması isə pulsuzdur. Bugünlük bu qədər dostlar. Gələn videoda AliExpress-dən sifariş olunması qadağan olunmuş məhsulları sizə təqdim edəcəm. Odur ki, izləmədə qalın, salamat qalın, sağ olun.